Sərhədçi İdman Olimpiya Mərkəzində basketbol üzrə kişilər arasında 27-ci Azərbaycan Super Ligası start götürüb. Çempionatın açılış maçında Zirvə Astara və Gəncə komandaları üz-üzə gəliblər. Oyun Astara kollektivinin 77-56 hesablı qələbəsi ilə başa çatıb. Region klublarının da qatıldığı Super Ligada 8 komanda mübarizə aparacaq. Ötən illərlə müqayisədə çempionatda yeni reqlament tətbiq olunub. Komandalar dairəvi sistemlə 3 dövrədə üz-üzə gələcəklər. Daha sonra hər bir iştirakçının qatılacağı play-off başlayacaq. Çempionun adı mayın sonu və iyunun əvvəlində bilinəcək.